Salam əziz dostlar, hörmətli kanal izləyiciləri, hər birinizi Sky Garden səhifəsində xoş gördük. Bu gün mən Tərlan sizləri Şoran qəsəbəsindən salamlayıram. Gününüz uğurlu, ruzlu olsun. Bağ evinin təqdimatına keçməmişdən öncə sizləri Novruz və Ramazan bayramı münasibətilə təbrik edirəm. Allahdan sizlərə ən əsası uzun ömür, can sağlığı diləyirəm. Süfrələriniz hər zaman ruzlu, bərəkətli olsun. Yallah, bağ evinə tanış olaq. Torpaq sahəsi 3,5 sot, 4 otaqdan ibarətdir. 160 kvadrat çıxarışlı, nəqd və ipoteka ilə təbii ki, əldə etmək mümkündür. Modern üslubda inşa olunub, yeni təmirdən çıxıb yaşayış olmayıb. Həyətində hal-hazırda avtomatik jalüz qapı, ayrıca giriş qapısı, rahatçılıqda iki maşın həyətə daxil olur, bağlar massivində yerləşir. Yay üçün nəzərdə tutulmuş bisetka, isti polu var. Yəni qışda bunu istifadə eləmək üçün yan hissələri tutub rahatçılıqla istifadə etmək mümkündür. Filtrli hovuzu, yaşıllıq zonası, həyətin, evin üst tərəfinin işıqlandırılması tam qaydasında. Həyəti bu hissədən də çəkək. Sakit bir məkanda yerləşir bağ evimiz. Salam aleyküm, xoş gəlmisiniz. Təbii ki, dəhliz proyekti ilə olan bağ evidir. Sol tərəfdə yerləşir bizim mətbəx mebelə təchiz olunmuş mətbəximiz. Ev ümumi istipoldan ibarətdir. Sağ tərəfdə qonaq otağı. Lüstürdür, pərdələrdir, bunlar hamısı qoyulub. Və yataq otaqlarına tanış olaq. Geniş ölçülərə malikdir yataq otaqları. Biri yerləşir bu istiqamətdə. İkinci yataq otağı. Evin ümumi sanitar sanuzel otağı. Və üçüncü yataq otağı. Bu otağın daxilində əlavə olaraq sanitar sanuzel mövcuddur. Əziz və dəyərli dostlarım, bağ evimizin start qiyməti 225 min AZN çıxıb. Təbii ki, bayramla əlaqədar olaraq real müştəri üçün hər zaman endirimlərimiz mövcuddur. 4 fəsil üçün dediyim kimi tam idealdır. Buyurub müraciət edə bilərsiniz. Digər bağ evlərimiz də var. Onlara da inşallah istəsəz baxa bilərsiniz. Sağ olun, sağlıqla qalın. Növbəti çəkilişlərdə görüşmək ümidi ilə. Sağ olun dostlarım.